Şəhərdə parkların sayı çoxalmaqdadır. Bu da park istirahəti mədəniyyətinin ilbəil daha da yaxşı formalaşmasına gətirib çıxarır. Vətəndaşların üzərinə sadəcə parklara gəlib oradakı avadanlıqlar və ağaclara ziyan vurmadan istirahət etmək düşür ki, bunu da bacarmayanlar var. Müşahidə apardığımız bir neçə parkda ağacların üzərində müxtəlif yazılar və rəsimlər cızıldığını gördük. Skamyalarında bəziləri yazılmış, bəziləri cızılmış, digərləri isə sındırılmışdı. Park ərazisinə qoyulan oturacaqların yazılması ilə yanaşı bəzi insanlar bu oturacaqları bir istiqamətdən digər istiqamətə də daşıyır. Bunun qarşısını almaq üçün icra hakimiyyətləri xüsusi bolt və dəmir parçaları ilə bu oturacaqları yerə bərkidiblər ki, bir istiqamətdən digər istiqamətə oturacaqların daşınması mümkün olmasın. Sosioloq Əhməd Mansurov parklarda analoji hərəkətlər eləyənlərin ciddi sosioloji problemləri olduğunu düşünür. Gənclərimizin küçələrdə divarları, oturacaqları, ağacları deşməsi, yazması, anlaşılmaz simvollar qoyması, onların sosial həyat tərzinin normal şəkildə inkişaf etməməsi, eyni zamanda özünü təsdiq qabiliyyətlərinin formalaşmamasının nəticəsindədir. Bir çoxları hesab eləyir ki, bunun qarşısı ictimai qınaq vasitəsilə alına bilər. Məsələ ilə bağlı parkda istirahət edən sakinlərin də fikrini aldıq. Maraqlıdır ki, hamı parklara ziyan verən insanlarla qarşılaşdığını desə də, heç kim irad bildirməyib. Mən də bu hallarla düzü çox qarşılaşmışam. Xüsusən də dayanacaqların və ya parkdakı xüsusi oturacaqların yazılması halları çoxalıb. Çox vaxtı insanların oturacaqların yazdığını görmüşəm. Məncə bu düzgün hal deyil. Dayanacaqların yanını görürük və çox xoşa gəlməz aldı. Bəziləri skamyaların və ağacların üstündə etdikləri cızma qaraları küçə incəsənəti adlandırır və bunda qanunsuz heç nə görmür. Təhsil aldığı müddətdə sosial əhatəsinin asudə vaxtını düzgün təşkil etməməsi nəticəsində yaranır ki, onların vərdişləri, qabiliyyətləri mənfi istiqamətdə formalaşır. Nəsimi rayon 17 saylı kommunal istismar sahəsinin mühəndisi Allahverdi Allahverdiyev qeyd eləyir ki, qurum olaraq xidməti ərazilərində yerləşən parkda neqativ halların baş verməməsi üçün maksimum nəzarət edirlər. Bu hal baş verdikdə isə şifahi xəbərdarlıqdan başqa bir iş görülmür. Neqativ halların qarşısı qeyri-ixtiyari alınmalıdır. İşdir, belə ağaç olarsa, məsələn, bir də qorların yazılmaları müşahidə olunur. Biz onların rəngləyirik və lazımı tədbirlər görürük. Məsələnin hüquqi tərəfinə gəldikdə, hüquqşünas Zaur Quliyev deyir ki, bu məsələ İnzibati Xətalar Məcəlləsinin 393-cü maddəsi ilə tənzimlənir. Yaşayış sahələrinə və eləcə də sakinlərin istifadəsinə verilmiş, eləcə də şəhərin infrastrukturuna, park və xiyabanlarda işıq dirəklərinə, oturacaqlara, zibil qutularına zərər verən fiziki şəxslər 50 manatdan 100 manata qədər cərimə müəyyən olunur. Bu məsələdə cəza təkcə ödənilən cərimə ilə məhdudlaşmaya da bilər. Maddi iddia tələbi irəli sürərək, mülki qaydada dəymiş zərərin ödənilməsi ilə bağlı iddia tələbi irəli sürülərək, məhkəmə qaydasında da həmin şəxslərdən, yenə qeyd edirəm, cərimədən əlavə əmlaka, oturacağa və s. vurulmuş zərərin də əvəzinin ödənilməsinə nail olunur. Cərimələr, cəzalar öz yerində. Hər şeydən öncə parkları öz evimiz kimi təmiz saxlamalıyıq. Burada istirahət eləyən elə özümüzük. İstirahətimiz üçün nəzərdə tutulmuş obyektlərə ziyan vurmamaq, onlardan sadəcə istifadə etməyimiz gərəkdir ki, bu da çətin bir şey deyil.